Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 02 02 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə sizə təqdim edəcəyimiz sujetlərin anonsları ilə tanış olaq. Yalama qəsəbəsinin qaz problemi, qonşuların mübahisəsinə səbəb olan hasar, nasaz subartizyan quyularının fəsadları, paytaxtımızda dezinfeksiya işləri davam etdirilir. Yalama qəsəbəsinin sakinləri uzun illərdir mavi yanacaq həsrətindədirlər. Sözü gedən qəsəbəyə baş çəkən bölgə müxbirimiz Rauf Əhmədov sakinlərin problemini aidiyyəti qurumlara yönləndirib. Xaçmaz rayonunun Yalama qəsəbəsinin yeni yaşayış massivinin sakinləri mavi yanacaq problemindən əziyyət çəkirlər. 10 ailə uzun illərdir təbii qazdan istifadə edə bilmir. Buna səbəb onların yaşadığı əraziyə qaz xəttinin çəkilməməsidir. Təbii qaz olmadığı üçün sakinlər alternativ yanacaq mənbəyi kimi odundan istifadə edirlər. Odun əldə etmək isə heç də asan deyil. Yalama kəndində var, qəsəbədə qaz yoxdur. Bəzi məhəllələrdə var, bəzisində yoxdur. Şəxsən mən özüm şəhərdə olub, Sumqayıtdə oluram. Gəlirəm yarı vaxtı istirahətə. Qazım yox, meşədən odun verən yox. Həyətdəki ağacları kəsmişəm, nişədən ağac kəsmək yandırmışam mən. Mən gəlmişəm meyvə dərəm, yoxsa odun yandırırım. 2001-ci ildən biz qazsız belə əziyyət çəkirik, qazdan əziyyət çəkirik. Odun gətirmək də qoymurlar, meşədə də budağı buraxmırlar. Əgər bir velisipedlə odun gətirsək, tutub cərimə eləyirlər, aşağı 400 manat. Şikayətçi sakinlər bildirir ki, bir neçə dəfə aidiyyatı qurumlara müraciət ediblər. Onlara bildirilib ki, qaz xətlərinin çəkilişi sakinlərin öz vəsaiti hesabına aparılmalıdır. Lakin həmin məbləğ yüksək olduğu üçün onların imkanları xaricindədir. Bu səbəbdən də sakinlər Azərqaz İstehsalat Birliyindən küçə xətlərinin çəkilməsini tələb edir. Nə qədər desək, desək də xeyir yoxdur. İcraya demişik, şeyə demişik. Nə bilim, nə deyək, Xaçmaz teritoriyası şeyə getmişik, deyir ki, öz şotuzundan çəkin, biz bilmirik. Öz şotuzundan bizim pulumuz çatmır. Deyirlər ki, biz Devxanoba kəndi şəkiləndə, misal üçün biz getdik, xayiş elədik. Dedilər ki, 2 ildən olacaq. O kəndə çəkiləndə də bizə də çəkiləcək. Sonra çəkdilər, çıxdılar, getdilər. Təzədən getdik ki, biz nə məsələdir, niyə çəkilmədi? Dedi, siz proyektə düşməlisiniz. Biz bu proyektə kim salmalıdır? Baxan, bizim bu əraziyə gəlib bir baxan yoxdur. Yalama qəsəbəsinin sakinlərinin şikayəti ilə bağlı Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev bildirdi ki, müraciətimizdən sonra əraziyə baxış keçiriləcək və tezliklə sakinlərin qazla bağlı problemi həll ediləcək. Ola bilsin ki, bu küçədə 100 ev var. Onun 80-i qazla təhsiz olunub, 20-si təhsiz olunmayıb. Yəni, 20-si sonradan gələnlər, sonradan evi inşa edənlər, qaz problemi ortaya çıxanlardır ki, onlar da yəqin ki, çox yaxın vaxtlarda Azərqaz İstehsalat Birliyi olaraq qazlaşmasını təmin edəcək. Amma səbirli olsunlar da. Yenə deyirəm, problemin kökü məhz bundadır. Xaçmaz rayonunun Yalama qəsəbəsi ilə bağlı bu problemlərdə biz çox yaxından iştirak edəcəyik, məşğul olacaq. Ərazi üzrə biz öz təlimatımızı verəcəyik ki, aidiyyəti vətəndaşlar, bizim əməkdaşlarımız həmin o vətəndaşların problemlərini yerində araşdırıb bizə məlumat versinlər. Ümid edirik, illərlə qazsız keçinən sakinlər üçün bir qədər də səbr etmək çətin olmayacaq. Bununla da problem bir dəfəli həllini tapacaq və onlar da digər sakinlər kimi mavi yanacaqdan istifadə edəcəklər. Qonşularla bağlı atalar misallarının sayı hesabı yoxdur. Onların çoxu demək olar ki, qonşular arasında olan hörməti və sevgini aşılayır, əks etdirir. Amma indi görəcəyiniz iki qonşunun münasibətləri sadaladıqlarımızın tam əksidir. Əməkdaşımız İlkin Abbas Biləcəri qəsəbəsində yaşayan qonşular arasındakı mübahisənin şahidi olub və onları razılığa gətirmək istəyib. Amma o buna nail olub ya da yox, bax bunu sırada gələn reportajımıza baxdıqdan sonra biləcəksiniz. Onun evi ilə mənim evim arasında metrə yarım məsafə yoxdur. Hə? Kim ona icazə verib ki, öz həyətində orada yaşayarsa gəlib burada şey tikir. Özü də bilir ki, düzgün hərəkət eləməyib. Amma ayıb olsun, çox ayıb olsun. Ayıb olsun.
hirs, qəzəb və hikkə dolu ayıb olsun. Yeri gəlmişkən, deyirlər, ayıb olan yerdə vicdan da olur. Bayaq izlədiyiniz videodan açıq aydın görünür ki, iki qonşu aralarında nə isə bölə bilmir və mübahisə etməyə başlayır. Onların bu mübahisəsi nə dünənə, nə də bir ay əvvələ gedib dayanmır. Bəlkə də 60 ildən çoxdur bu iki yanaşı qapıda yaşayan qonşular bir-birinə qənim kəsilib. El arasında gör qonşusu adlandırılan bu uzunömürlü qonşuların bir problemi bitməmiş, o birisi başlayır. Bir sözlə, bu qonşular bir-birinə gün verib, işıq vermirlər. Əvvəla onu deyim ki, gördüyünüz bu başı belalı, sözü söhbəti əksik olmayan bu məhəllə Binəqədi rayonu Biləcəri qəsəbəsi Nəsimi küçəsidir. Burada yaşayan İlhamə Babayevanı verilişimizə müraciət etməyə vadar edən səbəb isə öz dili ilə desək, qapı bir qonşusunun onun başına olmazın oyunlarını açmasıdır. Bəli, qapı bir qonşusu. Ömrünü elə bu məhəllədə keçirən İlhamə xanım deyir ki, bizim bu bitib tükənməyən ədavətimiz bəlkə də 60 il əvvələ söykənir. Atalarımız da elə burada deyib, ev alma, qonşu al. Görünür, vaxtı ilə ev alanda bu ailə ətrafda yaşayan qonşuları araşdırmaq əvəzinə evin rahatlığına aldanıblar. Axı qonşu haqqı axirət haqqıdır deyiblər. İllərdir haqq nahaq səhv düz mübahisəsi aparan İlhamə Babayevanın problemi birbaşa olaraq qonşusu ilə bağlıdır. Qonşunun da bu ailəyə yaratdığı problemlər nə birdir, nə də iki. Hər kəsin evi hər bir qonşunun çəpə həyətinə düşür və özünüz də yəni şahidisiz. Yəni hasarsız. Yəni elə bir mənim evim qonşunun həyətinə düşür, o birisi qonşunun yəni evi mənim həyətimə düşür. Heç birində ixtiyarı yoxdur ki, qonşunun evinə nəsə ixtiyarsız nəsə tikilsin. Mənim icazəm olmadan mənim evimin arxasına, yəni ki, bilmək olmaz nə tikir. Bir gün deyir ki, özümcə istirahət yeri tikirəm, sərsən deyir ki, ev tikirəm. Mən bilmirəm bu qonşunun əlindən hara köçüm, hara gedim, hara satım evi gedim. İnanınız Allaha, bu evi tikəndən mənim bütün əsəblərim tarıma çəkilib. Mən onun əlindən bezara gəlmişəm. Biz bunun əlindən, həmin bu qonşunun əlindən bezara gəlmişik. Tək mən yox, bütün qonşular. Müsahibim İlhamə xanım deyir ki, çox zaman bəzi mübahisələri qarşılıqlı anlayış əsasında yoluna qoymaq istəsəm də, bütün danışılanlar deyilənlər 3 gün sonra unudulur. Daha dəqiq desək, qulaq ardına vurulur. Bəs qonşu qonşusunun şikayətlərini qulaq ardına vuranda nə etməlidir bu xanım? Bax elə illərdir ki, İlhamə Babayeva bu suala cavab axtarır. Sonda çarəsizliyə düçar olan bu xanım problemə müraciət edib. İlhamə Babayeva deyir ki, tək dərdim o tikinti işləri olsaydı, dərd yarı. Dərdin yarısı nədir? Bax, gəlin indi onları işləyək. Səs-küydən yatmaq olmurdu, qeyri mümkündür. Deyir, mən də iş adamım, gələm, axşam işlərimi görürəm. Yəni, bunu dəfələrlə dedik, yəni qonşudur, bəlkə başa düşər. Pəncərəni aça bilmirəm o qonşunun əlindən, bəli, imkan yoxdur. Dəfələrlə demişəm, bu motorun haradaydısa, köynə motoru, apar, çıxat motoru, qoy öz yerinə. Yox, motorun bax burada qalacaq, amma tikdiyimi sökəcək. Mən beləyəm, mən egoyam, mən beləyəm. Mən beləm, bu qadın egodur. İki oğlunu atıb ortalığa. Cumhur adamın üstünə, köbutcasına, nalayıqcasına adama rəftar eləyir, belə pis uzulmasın. Güya mən onlara mani oluram, güya mən onlara rahatlığa imkan vermirəm. Məsələdən tam agah olmaq üçün bütün bu deyilənlərdə ittiham olunan qapı bir qonşunun fikirlərini öyrənmək istəyirdik ki, buradan 5 addım irəlidə yaşayan qonşu özü bizi qarşıladı. O, bütün bu səsləndirilən ittihamların əsasız olduğunu və burada qanundan kənar heç bir hal olmadığını dedi. Lazım olduğu təqdirdə isə məhkəmə orqanlarına müraciət ediləcəyini bildirdi. O ki, qaldı İlhamə xanımın evimi söküb yerində ağac əkəcək iddiasına. Öz həyətimdə ağac yox, meşəli yaradacam. Onun nəyin aidəti var? Sənədim də var, hələ o xanım mənim ərazimə girib, hələ ərazi sonradan bölünəcək. Siz o vətəndaşın ərazisində girmişsiniz. Mən onların, əgər mən onların bir dənə torpağını əl vursam, bunlar aləmə qatarlar bir-birinə. Hökumət var, sənəd var, dibir girmişəm, geçsin, sübut edəsə göz necə girmişəm. Bunlardan qışda buz almaq olmur. Təəssüf ki, qonşular arasında davam edən uzun danışıqlar heç bir nəticə vermədi. Hər iki tərəfin bir-birini dinləməməsi ucbatından mübahisə halı yaşandı. Elə görünür, bu iki qonşunun ən başlıca problemi bir-birlərini dinləməməkdən ibarətdir. Ona görə də illərdir ortaq məxrəcə gəlib bir razılıq əldə edə bilmirlər. Ya o prinsip edir, ona öyle prinsip edirik bizdə. Əcəb eləsin, siz ömür boyu prinsip aparmışsınız siz. Apa, bəli, qayda var, qanun var. Anın örgəşi prinsipiallığa, başın nə ağın tükənə, bəli, vəssalam. Ala bəsdir də, ala bəsdir cəmaatı bezdirizə. Həyətdəkilər hamımız əlimizdən daha bezdir. Bəsdirizə, ölüm itimindən qorx günən ola sən. Bax, elə əsl qorxmalı mənzərə bu sonuncu cümlədən sonra başlayır. Həyətdəkilər hamımız əlimizdən daha bezdir. Bəsdirizə, ölüm itimindən qorx günən ola sən.
Ona görə də qonşuların haq-nahaq mübahisələrini elə burada saxlayıb bizə ünvanlanan problem ilə bağlı bir araşdırma etdik. İlk olaraq sualımızı birbaşa məsul qurum Fövqəladə Hallar Nazirliyinə ünvanladıq. Nazirlikdən bildirildi ki, əməkdaşlarımız tərəfindən əraziyə aidiyyatı baxış keçirilib. Yerindəcə problem ilə bağlı akt tərtib olunub və müvafiq qurumlara təqdim edilib. Problemi həmçinin Biləcəri qəsəbə bələdiyyəsinə də çatdırdıq. Bələdiyyənin mövcud problemdən agah etdikdən sonra qurumdan bizə bildirildi ki, əraziyə əməkdaşlarımız tərəfindən baxış keçirilib. Ərazidə qanunsuz tikinti halı aşkarlanıb və bununla bağlı hər iki tərəflə söhbətlər aparılıb. Qonşu Ülvi Cavadovdan dərhal tikintinin dayandırılması tələb edilib. Son olaraq hər iki tərəf arasında razılıq əldə olundu. Qeyd edilən məsələlərin araşdırılması ilə bağlı əməkdaşlarımız tərəfindən əraziyə yerində baxış keçirildi. Hər iki qonşu arasında yaranmış mübahisə qarşılıqlı barışıq əsasında həll olundu. Vətəndaşlara qanunun tələbləri izah edildi və nəzərinizə çatdırdıq ki, məsələ artıq öz müsbət həllini tapmışdır. Belə, yarım əsirdir razılığa gələ bilməyən bu qonşuların probleminə heç iki gün çəkmədi ki, son qoyuldu. Beləliklə, problem daha bir problemin həllinə vəsilə oldu. Qonşu qapısının ən yaxın yer sayıldığını nəzərə alıb, bu qonşulara söz söhbətdən uzaq, problemsiz bir həyat arzulayırıq. Həqiqətən də yaxın qonşu uzaq qohumdan yaxşıdır. O da əgər qonşunuz mehriban və səs-küysüzdürsə, odur ki, sizə də problemli qonşudan uzaq olmaq diləyirəm. Problem verilişinə baxırsınız. Ağcabədi rayonu Hacılar kəndinin sakinləri içməli susarıdan çətinlik çəkdiklərini bildirirlər. Qarabağ büromuzun müxbiri Novruz Vəliyev verilişimizə müraciət edən sakinlərlə görüşüb və onları narahat edən susuzluq probleminə aydınlıq gətirməyə çalışıb. Ağcabədi rayonu Hacılar kənd sakinləri içməli susarıdan çətinlik çəkdiklərini bildirir. Sakinlər deyir ki, kənd ərazisində içməli su arteziyanı var, amma 70-ci illərdə vurulub. Hal-hazırda həmin arteziyan kənd sakinlərinin içməli su problemini ödəmir. Belə ki, həmin arteziyandan çəkilən sular sakinlərin yaşayış yerlərinə çatmır. Buna səbəb isə arteziyanın köhnə olması və kənd sakinlərinin yaşayış evlərinin artmasıdır. Bu barədə sakinlər dəfələrlə müvafiq qurumlara müraciət etdiklərini və bugünə qədər heç bir yerdən köməklik olunmadığını bildirir. Bizim kənddə su problemimiz var. Biz kəndin yuxarısında yaşayırıq. 150-yə yaxın ev var. Təzə götürülən məhlələr var. Çəkilsə də ora krantlar əlavə olunsa da kəndin aşağısında olduğuna görə bizə su yer çatmır. 10 ildən artıq dəfələrlə lazım yerlərə müraciət edirik. Balanslar olmadığına görə biz bu vəziyyəti yaşayırıq. Hal-hazırda da su problemimiz çətindir. Əlimizlə daşıyırıq, içməli suyu daşıyırıq. Töyükçücüyə də həyata heyvana vermək üçün də suyumuzu kənar yerlərdən, kənar arsenlərdən gətiririk. Müəyyən vasitələrlə. Bu çətinliyimiz var. Bu çətinlikdə bizə köməklik lazımdır. Ancaq köməklik lazımdır. Bizim ayrı heç bir narazılığımız yoxdur. Su problemimiz düzəlsin. Bundan evlərə su çəkilib deyirsiniz. Zaman gelir. Getmir, bəli. Bəli. Evlər çəkilən var. Şəxsən mənim həyətimdə. Bax, bu gələn adamların hamısının həyətində krant var. Gedib qapıda baxa bilərsiniz. Heç birisinə. Bir qapıda bax, gəlin. Göz su gəlir, gəlmir. Niyə getib çatmır? Aşağıda olduğuna görə. Kəndin aşağısında da həm də çoxalıb ona görə. 70-ci illərə yaxın olub vurulan arteziyandır. İndi də 2021-ci ildir. Əhali də artıq. Qabaqda yaşayırdı. Burada 50-60 ev vardı. İndi 200-ə yaxındır. Getmir, çatmır, bəs eləmir. Əlavə arteziyan olmalı. Olmasa mümkün deyil. Bizim kəndimizdə hal-hazırda su arteziyanı olduğu üçün var, daha doğrusu davrenə gedib o bir tərəflərə çıxmır. Yəni hər tərəf deşilib, dağılıb, kənd əhalisi çoxalıb, evlər çoxaldığı üçün bu su getdi çata bilmir. Bu 70-ci illərdə çəkilən linalardır. Hamısı sökülüb, dağılıb, məhfuz sıradan çıxıb. Və biz xahiş edirik ki, bizim bu çətinliklə bağlı bizə bir köməkdarlıq edəsiniz. Biz yaşayırıq Ağcabədi rayonu Hacılar kəndində. Biz içmək sudan örtüyü müraciət edirik. Bizim suyumuz gəlmir. Bu 40 dərəcə istidə biz bu su nasosuyla suyu çəkirik. Qonşuya müraciət edirik ki, sən nasosunu bağla, biz çəkək. Ondan sonra siz götürün. İndi xahiş edirik bizə içməli su verilsin. Məsələyə Ağcabədi rayon subarteziyan quyularının istismar idarəsinin əməyin mühafizəsinin və təhlükəsiz texnikası üzrə mühəndisi Tahir Əliyev aydınlıq gətirdi. Hacılar kəndindəki su problemi ilə bildirmək istəyirəm ki, həmin kənddə iki subarteziyan quyusu əhalinin içməli su ilə təminatında uzun müddətdir ki, istifadə olunur. Ancaq bunlardan biri demək olar ki, tamamilə quruyur. Həm o birisi artizan isə su debiti aşağı düşdüyü üçün əhalinin su tələbatını tam ödəyə bilmir. Bunun da səbəbi həmin artizanların uzun müddət istismarda olmasıdır.
əhalinin suyla təminatını düzeltmek için alternatif variant fikirləşərək biz bu yaxınlarda başka artizanlardan həmin kəndin içməli suyla təminatına çalışacağız. Arzu edək ki, aidiyyəti qurumlar məsələyə biganə qalmayacaq və Hacılar kənd sakinləri artizyan quyularından gələn sudan rahat şəkildə tezliklə istifadə edə biləcəklər. Və sonda, Azərbaycanda koronavirus pandemiyası ilə mübarizə tədbirlərinin gücləndirilməsi ilə bağlı ölkə rəhbərliyinin tapşırıq və göstərişlərinə uyğun olaraq Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən paytaxta bu epidemiyaya qarşı tədbirlər genişləndirilib. Ümumşəhər dezinfeksiya həftəsi elan edilib. Bugün isə dezinfeksiya işləri Sabunçu və Suraxanı rayonlarında aparılıb. Son günlərdə ölkə ərazisində koronavirus pandemiyası ilə bağlı mövcud vəziyyət və xəstəliyə yoluxanların sayında artım nəzərə alınaraq, paytaxt Bakı şəhərinin bütün rayonlarında, Bakı şəhər icra hakimiyyətinin strukturları tərəfindən yaşayış binalarında, lift kabinalarında, həyət və yaşayış məhəllələrində, buradakı idman əyləncə qurğularında, məişət tullantılarının atıldığı konteyner meydançalarında gündəlik tibbi profilaktik və dezinfeksiya edici tədbirlər aparılır. İlkin olaraq Səbail və Nəsimi rayonlarında başlanılan dezinfeksiya işləri bugün Sabunçu və Suraxanı rayonlarında aparılıb. Respublikamızda tüm bölgələrində olduğu kimi Bakı şəhərində də bu dezinfeksiya tədbirləri həyata keçirilir. Bakı şəhər icra hakimiyyətinin təşəbbüsü ilə dezinfeksiya həftəsi elan olunmuşdur bildiyimiz kimi. Bu da öz növbəsində Sabunçu rayonunda da bu günləri bu tədbir həyata keçirilir. Həftə sonu isə paytaxtdakı əsas küçə, prospekt və yollarda geniş miqyaslı dezinfeksiya tədbirlərinin aparılması planlaşdırılıb. Geniş dezinfeksiya tədbirlərinin keçirilməsində əsas məqsəd vətəndaşlarımızı bu virusdan qorumaqdır. Koronavirusun daha çox yayılmasına imkan verməmək üçün hər bir kəsdən xahiş olunur ki, karantin rejiminin tələblərinə ciddi riayət olunsun. Bizə ünvanladığınız şikayət məktubları əsasında hazırlanan problem verilişi bugünlük işini yekunlaşdırır. Daim sağlam olmanız diləyi ilə sabahədək sağ olun, salamat qalın.